Onun söylədiklərinə görə istiqlalçılar birliyi yeni siyasi vəziyyətə təsir göstərmək üçün həm İranın qeyri-fars cəmiyyətlərini təmsil edən təşkilatlar, həm də qərb ölkələrinin rəsmiləri ilə münasibət qurmağa çalışır. Xalqın Mücahidləri təşkilatının nümayəndələri habelə İranın son şahı Məhəmməd Rıza Pəhləvinin oğlu Rıza Pəhləvinin bəzi Amerikalı siyasətçilərlə görüşmələrinə diqqət çəkən Əjdər Tağızadə bunun Amerika rəsmilərinin digər qruplarla görüşmədiyi anlamına gəlmədiyini vurğulayır. Çalışılır belə göstərilsin ki, hər şey bitmiş və müəyyən qrupları İrana gətirirlər. Bu belə getməz. Amerikalılar bunu bir zamanlar Əfqanistan və İraqda etdilər. Amma Amerikada hər şey bu formada olmur. Orada siyasətin bir tərəfi yoxdur. Bizim də əlaqələrimiz var. Belə deyil ki, Amerikalılar İranda millətləri görməzdən gələrlər, Tağzadə əlavə edib. Tağzadənin fikrincə artıq Amerikalılar bilir ki, İranda millətlərin hamısı bu rejimdən qurtulmaq istəyir.